Əvvəl qoyunları parçaladı, daha sonra evə hücum etdi. Xoşagəlməz hadisə Yevlaqda baş verib. Rayonun Tanrıqullar kənd sakini Nasir Məmmədovun həyətinə girən yırtıcı 5 baş xırda buynuzlu heyvanı parçalayıb. Gözü doymayan ac göz canlı kənd sakininin ona yaxın qoyununu isə yaralayıb. Bu şifir üstə çox 3 metrdən düşüb. Qoyunlar çərdə olub, qapını açıblar, çıxarıblar bura. 5 dənəsini yiyib öldürüblər, ikisi də burada yaralıb. Yəni o biri heyvanlar bütəri qaçıb ora bura. Hadisə baş verən an səs-küyə ev sahibləri də oyanıblar. Yaşlı qadın işığı yandırıb pəncərəyə yaxınlaşan zaman isə canavar işıq gələn hissəyə atılıb. Şüşələri sındıra bilməsə də vəhşi heyvan ev sahiblərinə həyəcanlı anlar yaşada bilib. Anam qocadır, istəyib ki, işığı yandıra, canavar elə bilib ki, qapı açıldı. Hoppanı bura vurub özünü də aynaya, yaxşı ki, ayna qırılmayıb. Aynanın elə bir setkası da cırılmışdı. Qızları zadı var orada, bəli. Sonra da keçib o qonşunun qapısını oradan qaçıb gedib. Yəni it olub, çoxlu it olub. Heç biri heç nə edə bilmir. Qeyd edək ki, canavarlar Tanrıqurlar kənd ərazisində bir neçə ay öncə 3-4 sakinin həyətinə soxulub xeyli heyvanı tələf ediblər. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Yevlax.